Koronavirusun ölkədə yayılmasının qarşısını almaq məqsədilə Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərarların icrasına Ağdaş rayonunda da ciddi nəzarət edilir. Polis şöbəsinin əməkdaşları xidmət avtomobillərdə olan səs gücləndiriciləri vasitəsilə davamlı olaraq xüsusi karantin rejimi qaydalarını sakinlərin diqqətinə çatdırırlar. Polis əməkdaşları xüsusi planşetlərlə çöldə, həmçinin avtomobillərdə, şəhər daxili marşrutlarda olan vətəndaşları yoxlayır, onlara müvafiq icazələrin verilib-verilmədiyini müəyyənləşdirirlər. İcazə olmadan evdən çölə çıxanlar barəsində isə qanuna uyğun tədbirlər görülür. Mən ustayam. İşmiş ustalara icazə var, çöldə işləyə bilərlər. Mən çıxdım. İcazə almadınız? Xeyr. Bilmirdiniz icazə almaq lazım. Bilirdim, məsuliyyətsiz elədim. Əməl edirəm. İcazə olmazsa evdə. Bəli, bəli. Protokolla razıyam. Qanun var. Mən burdan çıxıb keçirdim, evə gedim. İndi olar, gələn dəfə gələndə şeyləndə keçirdim. Əlcəksiz, maskasız bax, necə asanlıqla keçirdim? Olub da olub. İndi bir şey olmaz. Keçirilən reydlər zamanı bəzi sakinlər evdən çıxmazdan əvvəl SMS-lə icazə alındığından xəbərsiz olduqlarını bildiriblər. Aprel ayının 20-sinə qədər bütün respublika ərazisində elektron icazə sistemindən icazə almadan küçəyə çıxmaq qadağandır. Məlumatınız var? Yox, yox, xeyr, yox. Məlumatlandırıram sizi, xəbərdar eləyirəm. Polis əməkdaşlarının səhər saatlarından etibarən bütün rayon ərazisində keçirdiyi reydlər zamanı isə 26 nəfər cərimələnib. Nazirlər Kabinetinin qərarının icrası ilə əlaqədar olaraq Ağdaş rayon polis şöbəsinin şəxsiyyəti səhər saatlarından xidmətə cəlb olmuş. Tərəfimizdən xidmətin aparılması zamanı müəyyən edilmişdir ki, insanlarımızın 90% Nazirlər Kabinetinin qərarına hörmətlə yanaşaraq icazəsiz küçəyə çıxmamış. 10% insanlarımız isə qərardan xəbərsiz olduqlarını və SMS yaza bilmədiklərini bəhanə gətirərək küçəyə çıxmaları tərəfimizdən aşkar olmuşdur. Həmin insanların küçəyə çıxmamaları xəbərdar olmuş. 26 nəfər ümumilikdə İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən inzibati qaydada barələrində protokol tərtib olunaraq cərimə edilmişdir. Qeyd edək ki, bu istiqamətdə tədbirlər müəyyən olunmuş xüsusi karantin rejimi müddətində ciddi şəkildə davam etdiriləcək.